Sarkisyan və Köçəryan, hətta ikisi birlikdə belə Nikol Paşinyan kimi zəif sayılan rəqibi məğlub edə bilmədilər. Amma bu hələ başlanğıcıdır. Quldur Robik və Serjik təslim olmaq fikrində deyillər. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə erməni siyasi icmalçı Samvel Ohanisyan yazır. Robik və Serjikin bu cür biabırçı uduzması onu göstərir ki, erməni xalqı quldurlardan, terrorçulardan bezib. İnsanlarımızın yadından çıxmayıb ki, bu iki quldurun hakimiyyəti dövründə biznesi olanlar qazancılarının yarısını onlara verməliydilər. Əskərlər də alçaldılırdı və onları zorluyurdular. Avropaya inteqrasiya cəhdləri batırılırdı, amma biz gördük ki, hətta ölkənin ağır siyasi vəziyyətində belə bu quldurların spekulyasiya etmək cəhdləri heçə indi. Onlar özləri üçün ən əlverişli bir anda məğlub oldular. İndi Paşinyan Ermənistanın siyasi və iqtisadi dalandan çıxarılması üçün titanik işlər görməlidir. Amma quldur Robik və Serjik Paşinyanı mümkün qədər ağrılı vurmaq üçün gizli şəkildə təxribatlar təşkil edəcəklər deyə Ohanisyan əlavə edib.